Azərbaycanda koronavirus infeksiyasına ilk yoluxma halı bəlli olduqdan sonra 2020-ci il fevralın 28-dən xüsusi karantin rejimi tətbiq edilib. Bu dövr ərzində bir çox ölkədə quru sərhədlər açılsa da, Azərbaycanda 4 ildən çoxdur ki, bağlıdır. Zöhrab Mustafayev illərdir Azərbaycan-Gürcüstan sərhədindən turistlərə taksi xidməti göstərərək ailəsini dolandırıb. Deyir, sərhədlərin piyadalar üçün bağlı qalması onun kimi taksi sürücülərinin dolanışığını çətinləşdirib. İndi sərhədin o tayına həsrətlə baxır. Heç nə yoxdur. Budur da gəlirik, dururuq. Məsəl üçün axşama qədər duruq, özünüz görürsüz də göz qabağındadır. Heç nə yox, gedən gələn yoxdur. Bayaqların millət olardı burada cəmaət o tərəfə gedən, bu tərəfə məsəl gedən gələn olurdu. Gündəlik 15-20 manat işləyə bilirdik, amma indi heç 5 manat, 3 manat elə gəlirik, baxırıq, çıxırıq, gedirik, otururuq, çıxırıq, gedirik evə. Belədir, yəni hamının vəziyyəti çox pis günə qaldı burada, yəni burada olan işləyən taksi şoförləri deyək, elə də ki, yerli cəmaat, gediş-gəliş, məsəl bizdə elə bir bahalı bir şey, məsəl orada ucuzuydu, oradan alırdıq, gətirirdik və yaxud da buradan. Gedib gəlir də, yəni cəmaat çox rahat idi əvvəllər. İndi bu koronavirus nədəyinə bağlandı, elə hələ də ki, sərhəd bağlıdır. Cerol Osmanov Balakənin Poştminə kəndində arıçılıqla məşğuldur. Sərhədlərin açılacağı günü səbirsizliklə gözlədiyini deyir. Danışır ki, sərhədlər açıq olanda turistlərə öz məhsulunu rahatlıqla sata bilirmiş. İndi isə bu xeyli çətinləşib. Sərhəd açıq olanda rahat idi bizə. Aparırdıq, gətirirdik, verirdik. İndi sərhəd bağlı olduğu üçün biraz gələn gedən də azdır. Özümüz də gedə bilmirik. Sərhəd açıq olsa əlbəttə yaxşıdır insanların rifahı üçün, gəliri üçün, qazancı üçün yaxşıdır. Sərhədlərin bağlı olmağı insanları biraz çətin vəziyyətə salır. Poştbinə kəndində həm söhbət olduğumuz digər sakinlər də illərdir quru sərhədlərin bağlı qalmasından giləylənirlər. Deyirlər, əvvəllər 2 manata getdikləri yola indi yüzlərlə manat vəsait xərcləməlidirlər. Sərhəd açıq oldu, çox gözəl idi. İndi çox çətin zamanədə yaşayırıq. Gürcüstana gedə bilmirəm. Bütün qohum, qardaşım hamısı oradadır. Burada mənim heç kimim yoxdur. 86 yaşında anam var, gözü görmür, baxım ucundan. Yerlərdə qalıbdı. Heç olmasa yol açıq olsaydı, gedib anama baxardım, bir gətirərdim, bir istəyəndə çay verərdik, su verərdik. Çox çətindir, həqiqətən çətindir. Pulum yoxdur samolota 200 manat verib gedim mən Gürcüstana düşməyə. 4-5 ildir mən Gürcüstana getmirəm. İlham Əliyev, prezidentimiz yolu bağladı. Xəstəlik var deyə bağlayıb, indi də açısında nə heç olmasa ucuz şeylər deyə oradan alıb gətirirdik yeməyimizə. Valla, iş var. Gedərdim, işləyərdim, yoldaşım gedərdi, oğlum gedərdi. Mən haradan alım samolyotum oydu pulu? Yoxdur, valla yoxdur. Çox çətinləşir. İndi deyərlər, un qalxıb. Ax, o, deyə niyə puluysan? Deyərim, pis olam. Valla pis olam. Bir möşüyüm bir ay getmir. Çətindir. Yol açsın da açsın, heç olmazsa adam gedər ucuz oradan alar, yeməksə gətirər. Azərbaycan hökumətinin qərarına görə xüsusi karantin rejimi 2024-cü il iyulun 1-nə dək davam edəcək. Ölkənin quru sərhədləri də piyadaların keçidi üçün iyulun 1-nə dək bağlı qalacaq.